Ayşe'nin gel bu lüleye. Korkmak aşağı etmeden olmayan olabilir mi? Olabilir mi? Korkmak aşağı etmeden olmayan olabilir mi? Buna göre de, ancak Azerbaycan ziyan vurduğuna göre de, bu cinayetkar yuvası dağıtılmalıdır. Ləğv edilməlidir bir dəfəlik. Bir dəfəlik Azerbaycan ordusuna gerek değildir. Azerbaycan dövlətinə qulluq eləmir. Bu kadar. Aksadınız? Mübariz Sadıq. Yani, Azerbaycan ordusundan da...
Krisa! Krisa! Mıhabir! Şaşaya! Bey, aksiyon! Krisa! Şaşaya! Bey, gir ya çık ortaya! Alça! Kime müracaat ediyorsunuz? Anlar veliyim! Onun kimi beygirretlerin hamısına deyirəm. Beygirretliyə qarşı çıxmaq lazımdır. Alçaqlara, krizalara qarşı çıxmaq lazımdır. Rədd olsun, məzmədli, sarıq olun. Anlar veliyim, rədd olun. Hamısı rədd olun. Hamısı bir yerdə. Rədd olun, hamınız rədd olun. Siz canisiz, qatilsiz. Azərbaycan ordusunun düşmənisiz. Azərbaycan xalqının düşmənisiz. Rədd olsun, xalvar veliyim. Siz rədd olun, getməlisiniz. Azərbaycan xalqını siz bu günə salsın. Zabit və əsker şərəfi layaqətini alçaltmışsınız. Siz istifa verin, rədd olmalısınız. Rədd olun, xanlar veliyim. Şahat Dürrəm, Ülvürə, Ahmetov, Anlar Gəlir, Qanlar Gəlir. Hamısı aksiya hakkında bir söz etkiler. Ben o kadar tehlikeli sözlerim var ki bilmiyorum ki hardan başlayayım harda. Ülkede o kadar büyük bir problemler var ki. Hepsler, günahsız yere hepsi olanlar. Xanlar Vəliyev kimi, Elmar Vəliyev kimi, Gəncənin Elmar Vəliyev hansı ki ayaqqabı ilə meçidə girib, Allahı İmam Hüseyni axtaran Elmar Vəliyevin qardaşı, bax bu qatil Xanlar Vəliyevdir. Çox deyə sözünü bilmirəm. Senin oğlum işkencenle öldürümler, salattın kökümler, dağıdımlar böyreğin. Mədəsiz patladımlar, onu hamı sana dözer. Cavab verirəm, hamı cavab versin mənə. Biri çıksın cavab versin mənə. Sana hamı sana dözer. Hansan evinde yatar. Hansan evinde rahat yatar. Gəlin bura. Bir dənə yalvardıq. Bir belə yakıldıq. Bir dənə yeganənin kökü ilə İlham Aslan tutub çarapmışsınız. Vətəni sevən oğlanları hamısını çarapmışsınız. Qeyrət dağlanarasın. Bu qeyrətsizdir. Yalvarmaq lazım daim. Nəyə mən yalvaracağım? Mənim uşağımı çaratanda yalvaracaq ki bunu. Bahşe edəməni, bunlar basmalı ki baxalıya. Görsünmədi, işkəntə ilə. Yalvar Vəliyev, onun yalvası bana bir şərəsi, Yalvar Vəliyev. Gəncəlləri təhqir edir. Baba da gəncəmə Adi insanlar, hamımızın qanımız var, hamımızın qapısı döyüləcək. Dəstək olağımız ordumuza dəstək olmağa gəlmişik, dövlətimizə dəstək olmağa gəlmişik. Gəlmişik ki, görək bu işlərin axı nə davadır, nə fikirləşirlər, nə edirlər. Heç biz Rusya Erməniyə təslim olmalıyıq. Bizim şəhərimiz getdi, şəhid oldu. Kırıldı, öldü, bastı. Axı mən oğlum var, mənim oğlum var. Mən sana oğlumu göndərirəm əsgərliyə. Onu bilmirəm, öz Azərbaycanımı adı altında gelmekteyim. Gizlenen bir harici teşkilat dairesinin adamı öldürecek. Yoksa Ermeni öldürecek. Bunu kime garanti verebilir?
Ona göre biz düşünebiliriz ki millet tanısın, bilsin ne var ne yok. Çıkın başa bu işin ağzına. Özünüzü takdim edin çıkış eriyende. Ulan şeref ne oldu bu şerefsiz ya? Şerefsizler hakem bacak balası. Oradan da bakıyorsun. Ne için onun da sesini bakıyorsun? Azerbaycan mı? Azerbaycan balası. Ben ne istiyorum? Hakkımı istiyorum lan kardeş. Cinayeti söyletmişsin. Cinayetkarın çok cevabını bil. Getim bu anda yakış olur. Cinayet işkinde yakış olur. Hayır sen kardeşim. Siz ahirette pis. Değilsiz günahı yok. Beni öldürürsünüz. Ya şerefsizler gelersiniz. Ay şerefsizler. Ay alçaklar. Ay bir gayretler. Ona şeref oğulları yerdi. Sizin için bir şeref oğulları yerdi. Şerefli oğulları sizin götür götürün. Gayretli oğulları sizin götür götürün. Ona yardım edin. Siz okuyor. Azərbaycan Respublikasının hərbi prokurorluğunun qarşısında tərtər hadisələrində zərər çəkənlərin ailələri etiraz gəldi. Abi. Valdana, valdana. Üç cümlen işkence partilerisiniz. Ben kendiniz evladını cahsını şiştiniz. Evladını da tata koştunuz. Niye verin evladını? Neydi cinaha? Neydi oradaki o şahların cinaha? Haram olsun size bu Azerbaycan'da gezine. Buyurun. Ben Azerbaycan vatandaşı olarak Azerbaycan Respublikası Kanunlar Toplumluğu'nun kendisi sen bayrağı getirerek buradaki Cumhuriyet Kurbanı'na itiraza gelmişim. 2007 yılında Azerbaycan halkının temsil olunduğu, onların şerefli devletli okullarına temsil olduğu Azerbaycan ordusuna karşı 50 tecavüzlü, 50 tecavüzlü başlığı haber verildi. Şefakat İbrahim, Zaki İbrahim, Daxili İşler Naziri, Medet Kuliyet ve Başkanı. Ayrıca da bu işe destek verirler. Terken dayan, İcra Hakimiyeti'nin başçı şerefsiz işlerle derledi. Azerbaycan'ın ordusunun en şerefli, en eğretli oğlanlarının hamısını evlenme işlerine adıyla işkence bakıyorlarına yerlerine yatana hayal atanmasıyla tutum işlerine verirler. Tutum işlerine verirler. Bütün ahlak iddialarını itiraf edin. İmaneler hamısı zor yolundan götürüyor. İşkence veren, işkence veren diye verirler. Asker pazarlıların hamısı hepsine de değil mi nefer? Gerçekten öldürülüyor. İmniye yakın Azerbaycan askerler, gayretli şerefli olan hamısı hamsara kılarlar arasına çürürümler dedi. En sürsürürümler de olan, en şerefsiz kendi ailesi adam kalmadı der yedi. Şefaat İbrahim oldu, Zaki İbrahim oldu, Medet Kuliyev İbrahim çoğaladı. Hadi ki, kalanları Şefaat İbrahim oldu, Zaki İbrahim oldu, hamısı ve İbrahim oldu. Bu Azerbaycan ordusunun başına bunları getirenler tutulmasa, sarık olmasa, şahsen bu orduya ben oğul evladı vermeyeceğim. Vesselam. Bir kez vermeyecek, elde bir kez. Hiç kimse vermeyecek. Dört tane vermeyecek. Dört tane vermeyecek. Yeah.
Azərbaycan Respublikasının hərbi prokurorluğu xanlar Vəliyevə 2017 günün may ayın aylarında şəxs adı Fərfər 1767 olan cinayət işində zərər çəkmiş Əhmədov Valide Gəncəli tərəfindən ərizə. Cənab prokuror, nəzərə alaraq ki, həmin cinayət işinə siz rəhbərlik etmişsiniz və cinayət təqibi prosesində verilmiş vəhşi işgəncələr nəticəsində ondan çox əsgər və zabit cəhlə yetirilir. Millərlə əsgər, zabit və mülkü şəxs işgəncələr nəticəsində əmək qabiliyyəti yitirmişdir. Onlardan bir çoxun ailəsi məhz sizin rəhbərliyiniz altında aparılan istintaq zamanı verilmiş işgəncələrdən almış xəsarətlərə görə dağılıb. Millərlə əsgər və zabit zorlanıb, təhqir edilib, alçaldılıb və s. Bu qətil və işgəncə faktlarının ictimailəşməsində və beynəlxalq aləmə çatdırılmasına müstəsna xidmətləri olan İlham Aslanoğlunun xüsusi ittiham qaydasında bu ilin yanvar ayında şərlənərək həbs edilməsində də hərbi prokurorluq əməkdaşlarının əməlləri şübhə yetirilibdir. Hərbi prokurorluq tərəfindən zərər çəkənlərin ailə alınması ilə bağlı təqdim edilməz dəlillər var. Respublika Prezidenti İlham Əliyevə göstərişi ilə 16 dekabr 2021-ci ildə həmin işin istintaqı yenilənmiş və mindən çox zərər çəkmiş və şahidlər dindirilmişdir. İstər həmin işin istintaq zamanı öldürülənlərə, eləcə də sağ qalan başqa zərər çəkmişlərə məhz Tərtər Hərbi Prokurorluğunun inzibati binasında işgəncələr verilmiş və bütün binalar şəxsən sizin və müaliniz Şəfayət İmranovun rəhbərliyi və təşkilatçılığı ilə baş vermişdir. Ona görə də həmin iş üzrə yenilənmiş istintaqın obyektiv geçişinin təmin edilməsi üçün biz sizi istehbar verməyə dəvət edirik. Çünki sizin vicdanınız və əlləriniz minlərlə günahsız adamın qanına batıb. Ən azı sizə tapşırılan vəzifəni gərəyincə yerinə yetirmədiyinizə görə minlərlə adam işgəncəyə məruz qalmış, onlarla adam qətl edilmiş, 30-a dək adam şərlənərək vətənə xəyanət adı ilə həbs edilmişdir. Baş prokurorluq o vaxt sizin əsasi ithamlarınızı həbs edilən 26 adam haqqında olan hökmlərin ləğv edilməsi üçün protestlər vermiş və həmin hökmlər ləğv edilmişdir. Bu işə ona sübut edir ki, siz yerində deyilsiniz və hərbi prokurorluq işini düzgün qura bilmirsiniz. Əgər sizin Azərbaycan qanunlarına və Azərbaycanın prezidentinə hörmətiniz varsa, indiki istintaqın obyektivliyini təmin etmək üçün dərhal istefa verin. İstefa! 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 İstifa! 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 İstifa!
Çünkü milli gururları yoktu axı. Bizdə deyirlər axı qanı xarabdılar. Nədir? Daha görürəm.